Astara və Lerikin dağlarından yığılan bu bal min bir dərdin dərmanıdır. Arıçı Vidadinin 100% təbii balını əldə etmək üçün ekrandakı nömrəyə zəng edərək sifariş verə bilərsiniz. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bu videoda sizə Qarabağla bağlı mühüm məlumatları çatdıracağıq. Eləcə də, Azərbaycanlı kişinin İrəvanda taksi sürücüsü işləməsi barədə heyrət doğuran iddianın detallarını təqdim edəcəyik. Videonu sona qədər izləyin ki, hadisələrdən xəbərdar olasınız. Azərbaycan ordusunun keçirdiyi qısas əməliyyatından sonra Ermənistan Laçının boşaldılması prosesini sürətləndirib. Artıq Laçın dəhlizinə alternativ yolun Ermənistan hissəsinin tikintisinə başlanılıb. Artıq 6 gündür ki, torpaq işləri aparılır. Avqustun 25-dən sonra Ermənistanın Qarabağla əlaqəsi torpaq yolu ilə təmin ediləcək. Yeni yolun ümumi uzunluğu 11,8 km olacaq. Tikinti işlərinin gələn ilin yazına dək başa çatdırılması nəzərdə tutulur. Növbədə isə Zəngəzur dəhlizinin açılmasıdır. Buna isə hələ ki İran mane olur. Sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov isə bildirib ki, Zəngəzur dəhlizi ilə bağlı İranın mövqeyi məntiqsizdir. Stat. Rusiya üçün Zəngəzur dəhlizi və ona nəzarət həm iqtisadi, həm də siyasi baxımdan çox vacibdir. Açıq şəkildə siyasi proseslərin baş verdiyini görürük. Hesab edirəm ki, İranın mövqeyinin də dəyişməsini gözləməliyik. Çünki onların mövqeyi məntiqli görünmür. Zəngəzur dəhlizi açılan zaman tranzit çoxalacaqsa, bu deməkdir ki, o yüklər təkcə Türkiyə, İran üçün yox, həm də Fars körfəzi ölkələrinə, Hindistana, Pakistana daşınacaq. Ona görə də İranın mövqeyi məntiqsizdir. Daha doğrusu, o mövqeyə təsir edən hansısa siyasi qruplar var. Biz bilirik ki, o yollarla narkotik kontrabandası baş verir. Hesab edirəm ki, İranın bu mövqeyini hansısa kriminal fəaliyyətlə məşğul olan qruplar formalaşdırır. Təbii ki, bu uzun müddət davam edə bilməz. O ki, qaldı Qərbin mövqeyinə. Başa düşməliyik ki, bu ümumi Qərb-Rusiya qarşı durmasıdır. Burada vəziyyətin kəskin olması ehtimallardan biridir. Hamı başa düşür ki, Zəngəzur. Daha dəqiq desək, Cənub istiqaməti Rusiya üçün daha strateji önəm kəsb edir. Çünki istər-istəməz sanksiyalar nəticəsində Qərbin Rusiya üçün bağlanması onu məcbur edəcək ki, öz iqtisadi fəaliyyətini Cənuba və Şərqə doğru qursun. Burada Zəngəzur mövzusu gündəmdə olacaq. Burada digər prosesi də görməliyik. Ermənistanın gələcəkdə Rusiyanın təsirindən çıxıb Qərbə getməsi güclənən xətlə inkişaf edir. Çünki Rusiyanın mövcud bazası Ermənistanı hər zaman dəstəkləməyə imkan vermir. Ermənilər də təbii ki, Qərb yönümlü bəyanatlarını, siyasətlərini gücləndirirlər. Ancaq bu vəziyyətdə ortaya əsas sual ortaya çıxır. Əgər Ermənistan Qərbə tərəf getsə, Zəngəzurla gedəcək yoxsa yox? Hesab edirəm ki, bu çox aktual məsələdir. Statın sonu. Ermənistanın Hraparak qəzeti isə Qarabağla bağlı mühüm məlumatlar yayıb. Məlumatda deyilir. Artıq Ermənistan hakimiyyətinin erməniləri bütün Qarabağdan qovmaq planına heç kim şübhə etmir. Ermənistanın baş naziri Paşinyan erməniləri bütün Qarabağdan qovmağı planlaşdırır. Əks halda Laçın, Zabux və Sus kəndlərindən təxliyə edilmiş vətəndaşlar mütləq Qarabağa köçürlərdi. Onlara Qarabağda qalmaq və ya Ermənistana köçməklə bağlı seçim hüququ verilməzdi. Belə olan halda insanlar Ermənistana köçməyə üstünlük verirlər. Çünki onlar düşünürlər ki, nə vaxtsa Paşinyanın konspirativ qərarı nəticəsində Xankəndidən və Qarabağın digər yaşayış məntəqələrindən də ermənilərin qovulması baş verəcək. Artıq bir neçə gündür ki, Laçın və Zabux kəndlərinin sakinlərinin əmlaklarının təxliyəsi dövlət səviyyəsində təşkil olunur. Əvvəlcə Şuşanın Kiçik Qala Dərəsi kəndində Zabux sakinləri üçün evlərin təmir olunduğu deyilirdi. Lakin sonra planlar dəyişdi. Artıq köçən ailələr var. Onların bir qismi Qarabağın başqa rayonlarına, çoxu isə Ermənistana köçüb. Amma indiyə qədər heç kim tamamilə köçməyib. Sus kəndinə gəlincə, o müharibədən dərhal sonra boşaldılıb. Orada 100-ə yaxın ailə yaşayır. İlkin məlumatlara görə, göstərilən 3 kəndin əhalisinin cəmi 10-15% Qarabağda məskunlaşmaq arzusunda olduğunu bildirib deyə qəzet deyir. Politoloq Natiq Miri də bu barədə önəmli fikirlər səsləndirib. O deyib, 10 noyabr üç tərəfli bəyanatın müddəalarında hər şey nəzərdə tutulub. Laçın dəhlizi ilə bağlı bənd razılaşdırılıb və imzalanıb. Sadəcə olaraq Ermənistan süni ajitaj yaratmaqla Laçın və digər ətraf ərazilərin özlərinə qaytarılmasını istəyirlər. Buna isə Azərbaycanı işğalçı tərəf kimi göstərərək nail olmaq istəyirlər və buna heç bir zaman nail ola bilməyəcəklər. Qisas hərbi əməliyyatı keçirildi və Azərbaycan istədiyinə nail oldu.
Bu əməliyyat sayəsində Azərbaycan həm öz, həm də Türkiyənin mövqelərini gücləndirdi. Dünyaya sübut edildi ki, Azərbaycanın öz ərazi bütövlüyünü qorumaq uğrunda qətiyyətli siyasəti var. Bu məsələdə maraqlı olan güclər başa düşdü ki, Azərbaycanın öz tələbləri var və bu tələblər yerinə yetirilməlidir. Əgər Qarabağla bağlı razılaşdırılmış digər müddialar yerinə yetirilməsə, yenidən hərbi əməliyyat keçirilə bilər. Bu baş verərsə, Rus sülh məramlılarının fəaliyyəti kölgə altına düşəcək və Rusiyanın beynəlxalq çərçivədə imicinə zərər gələcək. Rusiya belə bir şeyi heç bir zaman istəməz. Buna görə də Soçi görüşündə Türkiyə Prezidenti Recep Tayyip Erdoğanla Putin bu məsələni müzakirə edib və razılığa gəlib. Bu cür məsələlər bağlı qapı arxasında aparıldığına görə ictimaiyyətə açıqlanmadı. Sitatın sonu. Tanınmış hərbi ekspert Alparslan ordumuzun Qarabağda nəzarətə aldığı son yüksəkliklərin əhəmiyyətini şərh edib. Ekspertin dəyərləndirilməsi aşağıdakı məzmundadır. Sarıbaba, Qırxqız və Buzdağ yüksəklikləri ən başda qərb sərhədlərimiz boyunca yol güzərgahını tam olaraq nəzarətdə tutmağımızı təmin edir. Sarıbaba, Qırxqız və Fərux yüksəklikləri isə ayrıca olaraq qırmızı dairəyə alınmış Xankəndinə gedən bütün yaxınlaşma istiqamətlərinə müşahidə imkanı yaradır. Digər bir tərəfdən, Sarıbaba və Qırxqız yüksəkliklərindən yeni çəkilən Laçın yolunun ətraf perimetrinə tam nəzarət mümkündür. Ayrıca Qırxqız yüksəkliyi isə Ağdərə Kəlbəcər yolu və Sərsəng su anbarına gedən əsas güzərgahlara yaxınlaşma yollarına vizual müşahidə üçün strateji əhəmiyyətlidir. Ekspertin qısa, lakin peşəkar şərhindən anlaşılan budur ki, nəzarətə götürdüyümüz 4 yüksəklik Laçın dəhlizinə alternativ olan yeni yolu tam görür. Gələcəkdəki Sərsəng su anbarı əməliyyatına geniş imkanlar yaradır. Üstəlik Xankəndi də ordumuzun tam və əhatəli müşahidəsi altındadır. İndi isə gələk günün əsas xəbərinə. Ermənistanın birinci xarici işlər naziri Rafi Avanisyan şok iddia ilə çıxış edib. O bunları deyib. Ötən gün taksiyə mindim. Sürücünün Azərbaycanlığı olduğu məlum oldu. O dedi ki, Ermənistanda çoxlu Azərbaycanlı yaşayır. Daha sonra o, siyasətçi kimi Qarabağın kimə məxsus olması haqda danışmağa başladı. Həmin sürücünün dediyinə görə vaxtı ilə Naxçıvanda olduğu kimi Qarabağda da ermənilər yaşayıb. Norka, İrəvanda məhəllə qalxırdıq. Sürücü ermənilərin özlərini faşist kimi aparması barədə paralellər aparmağa başladı. O, İlham Əliyevi Alman faşistlərini cəzalandıran Stalinə bənzətdi. Maşından düşəndə üstəlik mənə salam da verdi və mən başa düşdüm ki, o, Ermənistanda yaşayan Azərbaycanlıdır deyə Ovanisyan iddia edib. Sitatın sonu. Əlbəttə, Azərbaycanlı kişinin İrəvanda taksi sürücüsü işləməsi absurd iddiaya bənziyir. Ola bilər ki, sabiq nazirin gözünə artıq hər yerdə Azərbaycanlı görünür. Elə erməni əskərlərin gözünə hər yerdə yaşma göründüyü kimi. Dəyərli izləyicilər, sizə Qarabağla bağlı mühüm məlumatları çatdırmağa davam edəcəyik.